Salam, hər vaxtınız xeyir olsun, hörmətli YouTube izləyicilərimiz. Bugün sizə Sabunçu qəsəbəsində 2 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşən 2 otaqlı tam təmirli mənzili təqdim edəcəm. Bu mənzilin sanitar qovşağıdır. İki otaq 65 kvadratdan ibarətdir. Bu evimizin mətbəxidir. Mətbəx mebeli də var, gördüyünüz kimi. Qazı, suyu, ışığı daimidir. Bu qonaq otağı. Çox təcili satılır. Qiyməti 46 min manatdır. Real alıcı olarsa qiymətində indirim olunacaq. Əlavə məlumat üçün buyurun, zəng edin, məlumat alın. Sənədi isə bələdiyyə qeydiyyat yoldur. Sabunçuda 155 nömrəli məktəbin yaxınlığında 70 nömrəli marşrut düz evin yanından keçir. Evdən baxanda da Sabunçu vağzalı görsənir. Əlavə sualınız varsa, yenə də buyurun, zəng edin, məlumat alın.